Salam hörmətli izləyicilər. İkinci mikrorayon Əcəm metrosunun yaxınlığında 9 nömrəli məktəbin yanı parka yaxın bir məsafədə elə bir bez remont, remontsuz 2 otaqlı evimiz çıxıb satışa. Ev 5 mərtəbəli binanın 4-cü mərtəbəsi, orta blok. Balkon çölə, belə bir çölə balkonu var. Ev demək olar ki, tam təmirsiz vəziyyətdədir. Belə qarşısında şey ağacları var. Ev 2 otaqdan ibarətdir. Sanitar qovşağı ayrı-ayrılıqda. Otaqlar ayrı-ayrı razdeldir. Girişdə koridorda hamama, sanitar qovşağı, sol tərəfdə isə spalnisi. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymət evlərimiz var. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Əgər sizlərin də hər hansı bir satışda əmlakınız varsa bizə müraciət edin. Qısa bir zamanda satışına köməklik göstərək. Evin ilkin qiyməti 119 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar. Təcili satılır. İstənilən vaxt əlaqə saxlayın, baxın. Sağ olun, bu qədər. Alana da satana da Allah xeyir versin.